Ümummilli lider Heydər Əliyevin anadan olmasının 101 illiyi ilə əlaqədar Sumqayıt şəhərində ümumşəhər tədbiri keçirilib. Ümumşəhər tədbirində Sumqayıt şəhər icra hakimiyyətinin başçısı Zakir Fərəzov, hüquq mühafizə orqanlarının rəhbərləri, şəhid ailələri, qazilər və şəhər sakinləri iştirak edib. Heydər Əliyev Azərbaycan xalqının yaddaşında qurucu və xilaskar dövlət xadimi, milli lider və xalq məhəbbətini qazanan öndər kimi əbədilik qazanıb. Ölkəmiz dünyada layiq olduğu mərtəbəyə ulu öndərin uzaq görənliyi, müdrikliyi, qətiyyəti, zəngin dövlətçilik təcrübəsi sayəsində yüksələ bilib. Ümummilli lider Heydər Əliyevin xalqımıza göstərdiyi birbaşa qayğı nəticəsində ölkədə nikbinlik dövrü başladı. Azərbaycanın çağdaş tarixinin milli intibah dövrü müdrik dövlət xadimi Heydər Əliyevin adı ilə bağlıdır. Sumqayıt şəhər icra hakimiyyətinin başçısı Zakir Fərəzov Heydər Əliyev adına parkda ümummilli liderin abidəsi önünə tər gül dəstələri düzüb, əziz xatirəsinə ehtiramlarını bildirib. Tədbir iştirakçıları Heydər Əliyev mərkəzində Ulu Öndərin həyat və fəaliyyətindən bəhs edən filmə baxıblar. Parkın həyətində ağaclar əkilib, onlara aqrotexniki qulluq göstərilib. Qeyd edək ki, Ulu Öndərin layiqli davamçısı Prezident İlham Əliyev Azərbaycanın bugünkü və gələcək inkişafının təminatçısıdır. O, Azərbaycanın müasir tarixinə yeni missiya ilə daxil olub. Prezident İlham Əliyevin rəhbərliyi altında Azərbaycan özünün milli dövlət quruculuğu və idarəçiliyinin növbəti şərəfli mərhələsini yaşayır. Prezident İlham Əliyev 2022-ci ilin sentyabrın 29-unda Azərbaycan Respublikasında 2023-cü ilin Heydər Əliyevliyi elan edilməsi haqqında sərəncam imzalayıb. Dövlət başçısının 2022-ci ilin noyabrın 28-ində imzaladığı digər sərəncam ilə Azərbaycan Respublikasında 2023-cü ilin Heydər Əliyevliyi elan edilməsi ilə bağlı tədbirlər planı təsdiqlənib. Tədbirlər planına uyğun olaraq ölkəmizdə və xaricdə Ulu Öndərin anadan olmasının 100 illiyi ilə əlaqədar müxtəlif tədbirlər keçirilib. Ümummilli lider Heydər Əliyevin ən böyük arzusu Qarabağın işğaldan azad edilməsi, ərazi bütövlüyümüzün bərpası idi. Ulu Öndərin bu arzusunu və vəsiyyətini onun layiqli davamçısı Azərbaycan Prezidenti Silahlı Qüvvələrin Müzəffər Ali Baş Komandanı İlham Əliyev yerinə yetirdi. Dövlət başçısı İlham Əliyev xalqımıza ötən il sentyabrın 19-unda növbəti qələbə sevincini yaşatdı. Dövlət bayrağımızı əzəli və əbədi torpaqlarımızda, Xankəndidə, Xocalıda, Xocavənddə, Ağdərədə, Əsgəranda uzatmaqla xalqımızın arzularını çin etdi. Bununla da müstəqil Azərbaycanın suverenliyi tam bərpa olundu. Hazırda işğaldan azad edilmiş Qarabağ və Şərqi Zəngəzur yenidən qurulur, ərazilər minalardan təmizlənir, geniş miqyaslı bərpa və yenidən qurma işləri aparılır.